Ya Allah, əziz dostlar, hər birinizi salamlayırıq. Bu gün Biləcəri qəsəbəsində, Biləcəri İstirahət Mərkəzinin yanında, daxili qoşunlar hərbi hissənin düz yanında, əziz dostlar, 4 mərtəbəli binanın 4-cü mərtəbəsində 1-dən 2-yə düzəlmə evimiz, bina evimiz satışa çıxarılıb, əziz dostlar. Gördüyünüz kimi bura mətbəx hissəsidir, evimizin mətbəx hissəsidir. Çox gözəl bir yerdə yerləşir. 91, 92, 137, 83, 67 bütün marşrutlar evimizin, binamızın qarşısından keçir. Avtovağzala da buradan 5 dəqiqəlik, 10 dəqiqəlik yoldur, əziz dostlar. Baxın, elə bir əsas giriş burdandır. Evdə nə görürsünüz qalacaq elektron əşyalardan başqa. Burada belə bir solda tamam sanuzeldir. Təmirli evdə, əziz dostlar, gördüyünüz kimi. Burada isə bir yataq otağıdır. Yataq otağıdır. Evimizin start qiyməti 107 min manatdır, əşyalı satılır, kupçalıdır. Bura ipotekaya yararlıdır. Hayır abi. Bu evimiz ipotekaya yararlıdır. Çox gözəl bir yerdə yerləşir. Kimə maraqlı olsa bizimlə əlaqə saxlayıb gəlib evə yaxından baxa bilər. Allah ev olmayanlara ev qismət eləsin. Bəli, 4 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir.